Salam əziz dostlar. Bax belə bir iş yerində işləyirəm. Kolxoz anbarının qabağında, Hindar qəsəbəsində. Plastik çəndiyi, kapron çəndiyi. Deyir, bax belə süd lamışqalardır. Deyir, belə süd lamışqalardır. Belə. Beləsidir. Deyir, beləsidir. Deyir, elələrdir. Projektordur. Ət maşınıdır. Duxovka, ütü, plitka, toz soğran, fen, deyir, ha, basavik, deyir, belə kolonkalar, filtriator. Yəni düzəltdirmək istəyən səhifəmdə də nömrəm var. Əlaqə saxlaya bilər. Yəni bunu çəkib paylaşmaqda məqsədim odur ki, video qarşınıza çıxsın. Səhifəmdə də nömrəm var. Kim nəyin düzəltdirmək istəyirsə əlaqə saxlaya bilər. Bax bu da mənim öz iş yerimin kolonkasıdır, toy kolonkası. Özüm sarmışam. Bax. Gördünüz. Yəni, bu da su litridir. O toy kolonkasıdır, yeşikdir. Bu da su litridir. Bax bu da payat. Görürsünüz, tüstülür. İndi kolonkanı deyə ha, sarmışam, yapışdırıram. İnşallah 6 dənədir. Deyə ha. Odur, budur. Yerdəki 2 dənə odur, bir odur. O ayrı adamındır. O ikisi. Yəni əlaqə saxlaya bilərsiniz.